Vacib suallar hissəsinə. Əvvəldə də qəbul sual formaları, qəbul sualları var idi. Amma vacib suallarına xüsusilə, daha da belə bir özənlə hər biri seçilib yazılıb və dəfələrlə imtihana düşmüş sual formaları da bunlar. İndi baxaq görək, 87-ci sualda hansı formada hərəkət edə bilərik. Görün, necə gözəl suallardır bunlar. Həqiqətən möhtəşəmdirlər. Adam belə yazanda lap ləzzət edir. Görək indi 87-ci sualda hansı formada yanaşarıq. Elə ən yaxşısı belə qalsın, sualı tam formada görək. 1-dən 9-a qədər yenə sürətli bir şəklə düzürəm. 3, 4, 5, 6, 7, 8, 9. İndi başlayanda fikirləşirəm ki, bayaq bir şey demişdim testlərdən birində. Bir simvol tək başına bir yerdə ağır, başqa bir yerdə yüngül hissədə verilibsə, deməli bu ortalama bir qiymətdir və bu əksər hallarda 4 olur. İstirsiz yoxlayaq. Əgər 3 bucağın minimum qiymətini tapmaq istəyirəmsə, onda qara dairələrə yazacağım 1. Bunlara 1 yazanda 3 eləyir, 3-dən ağır, minimum bura olur 4. 3 bucaqlar 4-dürsə, 8, 8-dən də ağır nə olur? 9. Fikir versin, 3 bucağa 4-dən başqa qiymət yazmağa şansımız yoxdur. 1, 4 və 9. Bunların üstündən xətt çəkirəm, gedir. Qaldığım yerdən davam edirəm. Fikirləşirəm ki, bu dairələrə 2 yazmalıyam. Çünki 2 yazmalıyam ki, 6, 6-dan ağır. Ya 7, ya da 8 qalmış olsun. Ne bilmirəm, 7-dir yoxsa 8. Keçirəm digər tərəziyə. 2 getdi. 7 ilə 8 də bu tərəzidən gedəcək. İndi qara kvadratı ya 7, ya kvadrat 8, ya da tərsinə. Ox işarəsi ilə belə göstəririk. Nəticədə buranın ağırlığı eləyir 15. Qalır buranın ağırlığını tapmaq. İndi buranın ağırlığını tapmağım üçün. Fikirləşirəm ki, yerdə 3 dənə qiymət qalıb, 3, 5, 6 da gələr, uyğun olar bunlara. Sadəcə hansı-hansı bilmirik deyə belə ox işarəsindən göstəririk, gedir. Tapa biləcəklərimiz bu qədərdir. Buranı yoxlayıram ki, buranın ağırlığı 15-dir, buranın ağırlığı da 14-dür. Belə də hər şey qaydasındadır. Deməli, sualları cavablandırmağa keçə bilərəm. Üç bucaq füquru aşağıdakılardan hansıdır? 9-dur, oldu Y variantı. A kvadratla qara kvadratın cəmi 8 və 7, hansı-hansı bilməsəm də cəmlərin 15 olduğunu dəqiq bilirəm. Və 89-un sualda da ağ dairə kiçikdir, qara kvadrat olur D variantı. Görürük ki, ağ dairə həqiqətən 2-dir, qara kvadrat ya 7-dir, ya 8-dir, 100% ağ dairə qara kvadratdan kiçikdir. Digər variantları artıq yoxlamağı sizə buraxıram, çünki sual bir əvvəlki suallardan birinin simvolları dəyişilmiş formasıdır. Mənə 89-un sual getdiyinə görə 90-cı suala gəlib çatırıq. 2017-ci ildə qəbula düşmüş sual formasıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yazdıq, başlayacağım hissənin bura olduğunu düşünürəm. Çünki 3 dənə ürək, yəni sanki 3 dənə x, bərabərdir 5 dənə kvadrata, yəni sanki 5 y-ə. Burada onu da belə deyirəm. Deyirəm ki, buradakı 3-ü götürüb yazmalıyam bu y-in yerinə, bu 5-i də götürüb yazmalıyam x-in yerinə ki, burada bir bərabərlik yaransın. 5-i buraya yazanı 15, 3-ü də buraya yazanda 15. Bərabərlik yaranır. Deməli, x 5-dir, ürəyə yazdım 5. Y də 3-dür. Bunları sürətli elə belə tapa bildim. Başqa cür şansı yoxdur, düzdür. 6 ilə 10 yazmaq olardı uzaq başı. Hə, 3 vur 10, 30. 5 vur 6, 30 olardı. Amma 10 yoxdur axı bizdə. Onun cür birbaşa 3 ilə 5-i rahatlıqla yaza bildik. 3 ilə 5-in üstündən xətt çəkirik. Bunlar qəşək-qəşək gedir. Sonra keçirik digər tərəziyə məsələn. Deyək ki, buradakı tərəziyə. Buraya yazdım 5. Bura 5 yazan kimi fikirləşirəm ki, ürəklərin sayı çoxdursa 1 yazım, yüngül tərəfdə bura. Romba da 2 yazım. Olsun 4, 4-dən də ağır 5 qalsın. 1 ilə 2 də getdi, bunların üstündən xətt çəkdim, bitdi. İndi keçdik digər tərəzilərə, baxaq görək hansına keçmək olar. Bura qarşıq görsənir, ona görə gəldim bura. Yenə bunlara x desəm, x, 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 düzdür. Nəticədə eləyəcək 3 dənə x bərabərdir 2 dənə y-ə. İndi buradan deyə bilərəm ki, bu 2 gəlsin bura, bu 3 də gəlsin bura. Düzdür, belə yəndə bərabərlik ödənir. 6-6-ya bərabər olur. Amma 2 ilə 3 tutulu baxı, düzdür. Ona görə də bu 2 ilə 3-ü 2-ə vururam. 4 ilə 6 kimi də ifadə edə bilərəm və yaxud da həmin o 2 ilə 3-ü 3-ə vurub, 6 ilə 9 kimi də ifadə edə bilərəm. Həqiqətən 3 dəfə 4, 12, 2 dəfə 6, 12-ni verir.
Eyni şəkildə 3 dəfə 6 18, 2 dəfə 9 18-i verir. İndi fikirləşirik ki, görəsən bunlardan hansı düz gələcək. Əvvəlcə 4 ilə 6 olan vəziyyəti nəzərə alsaq, yəni burada 3 bucaqlara 4, 5 bucaqlara 6 yazsaq. Gəlcəyi keçəcəyi obris tərəfə 4 ilə 6 yazandan sonra görək hər şey düz gəlir yoxsa yox. 4, 6 gedibsə, qalıb bizdə 7, 8, 9 qiymətləri. İndi bilirik ki, bizim bu figurumuz 2-dir. Bunu artıq yuxarıdan tapmışdıq. Düzdür. Ona görə 2-ləri oraya yazdıq. Burada qalan 3 dənə figur da 7, 8, 9 qiymətlərindən biridir. Bura ağır hissə olduğuna görə, bura ağır qiyməti yazıram. Götürürəm, bura qeyd edirəm. 9. Buranın ağırlığı eləyir 13. 8 ilə 7 də avtomatik qalır bura, hansı-hansıdır bilməsəm də. Buranın ağırlığı eləyir 15. İndi 13-15-dən ağır deyil axı. Hə, ona görə fikirləşirəm ki, deməli, mən bu tərəfdə 4 ilə 6-nı nəzərə almaqla səhv eləmişəm. Bu səfər nə etməliyəm? 6 ilə 9-u nəzərə almalıyam. 6-6-6-18, 9-9-18. Düz gəldi. 6 və 9 getdi. 4-7-8 qalıb, 8-i bura yazıram. Buranın ümumi ağırlığı olur 12. 8 gedəndən sonra 7 ilə 4 də bura qalır. Hansı-hansıdır bilmirəm. Buranın ümumi ağırlığı da olur 11. Nəticədə 12-11-dən ağır deyə deyir ki, hər şey qaydasındadır. Navuş bucağı tapmışıq 6, 5 bucağı 9, rombu 2, ağ kvadratda 3. Nə deyirdi? Artma sırası ilə düzün deyirdi. Nə artma sırası ilə düzsək? 2 kilogramdan başlayıram, nömrəsi 3-dür. Yazırıq 3. Sonra 3 kilograma keçdik, artırdıq. Nömrəsi 4-dür, yazdıq 4. 3 kilogramdan sonra 6 kilogram gəlir, nömrəsi 1-dir. 6 kilogramdan sonra 9 kilogram gəlir, nömrəsi 2-dir. Oldu 3, 4, 1, 2. Mənə doğru cavab oldu 90-da. 3, 4, 1, 2. 91-ci suala gəldik, çatdıq. 91-ci sual 2016-cı ilin qəbul sualı formasıdır. Onun bir növ dizaynı F-siləşdirilmiş forması. Yəni bizim istədiyimiz dizaynı gətirilmiş forması. İntərəzdə yazandan sonra xüsusilə görəcək ki, bu sualda figurlardan biri yoxdur. İmtihanda yaxşı tərəf ondan ibarətdir ki, şərtdə yazır ki, figurlardan biri tərəzidə yoxdur. Amma fikir verirsə, biz bunu yazmamışıq. Ona görə ki, imtihanda yazanda belə imtihandan çıxır, deyənlər olur ki, figurlardan biri yox idi, sual səhvdir. Amma halbuki, sual səhv olmuş olmur, biz bunu götürüb ona görə belə yazırıq ki, uşaqlar artıq elə yazmayanda deyirlər, müəllim yazılmamışdır, yoxdur filan və s. Deyirik ki, bəli, həqiqətən də yazılmayanda da, yazanda da hər hansısa bir simvolun elə olur ki, yuxarıda tərzlərdə əksini tapmırıq, amma hesablayanda avtomatik hər şeyi tapanda yerdə qalan qiymət də həmin o simvola uyğun olmuş olur. Qısacası indi yazacağım, onu da əvvəlki suallardan tanışıq, oradan biləcəksiniz. 1-dən 9-a qədər sürətli yenə düzürəm. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Başlayırıq bir-birində analiz eləməyə. İndi bayaqçı məsələlərdən yenə biri. Kvadrat 2 dənə simvoldan ağır olsa da, özü başqa bir yerdə yüngül tərəfdə iştirak eləyib. Deməli, kvadratı çox da böyütməməliyik, yoxsa səhv olacaq, düzdür. Böyük olsa, məsələn, deyək ki, 5 olsa. Ondan ağır gərək bu 11 olsun. Deməli, kvadratın maksimalı 5 deyil, 4-dür, 5 ola bilmir. Həqiqətən görürəm ki, bu tərəfdən kvadratın elə minimalı da 4-dür. Ne fikir verirsə, bunlara biz minimum qiymətlər 1 və 2 yazsaq, 3-dən ağır minimum nə var? 4. Ancaq onsuz da kvadrata 4 qala bilir. 4, 4, 8, 8-dən ağır 9. 4 getdi, 9 getdi, 1 getdi, 2 getdi. Bəs niyə 1-i qara dairəyə yazdım? Əslində hələ ki, dəqiq bilmirəm, amma ona görə yazdım ki, qara dairə burada da yüngül yerdədir, burada da yüngül yerdədir. Ona görə yəqin ki, 1 olma şansı daha yüksəkdir deyə belə yazdım. Davamını yoxluyuram. Ağ dairə 3 dənə bu simvoldan ağırdırsa, 2 tutulub, bunlara artıq 3 yazaram ki, eləsin 7, 7-dən də ağır 8 var, 9 var, amma 9 tutulduğuna görə qalsın 8. 3 də getdi, 8 də getdi. Qaldı 5, 6, 1 də 7. Gəldik bu tərəfə, ağır olan hissəyə ağırını yazırıq, 7-ni götürüb buraya yazıram. Yüngül olan hissəyə də yüngül qiyməti, 5-i də götürüb buraya yazıram. Buraya elədi 6, 6-dan ağır həqiqətən 7, düz gəldi. Bir dənəsi tərəzilərdə yox idi, ürək işarəsi, bu da oldu 6. Navuş bucağı tapmışıq, 5, ağ kvadratı, 3,
Uzalaqlı dairəndə 2. Nə deyirdi? Artma arzılığı ilə düzündürdü. Artma arzılığı ilə düzəndə. Ən birinci 2 kilogramdan başlayırıq. Nömrəsi 4'dür. Yazdıq 4. Sonra 3 kilogram nömrəsi 3'dür. 5 kilogram nömrəsi 2'dir. 6 kilogram nömrəsi 1'dir. Oldu 4, 3, 2, 1. Doğru cavabı tapmış olduq. 92-ci suala gəlib çatırıq. Görək 92-ci sualda neyinə bilərik? Sürətli yenə hər şey düz gözümüzün önündə olsun deyə 1-dən 9-a qədər düzürük. 4, 5, 6, 7, 8, 9. Düzəndən sonra elə bura baxıram ki, ağ dairələrə 2 yaza bilmərəm. Çünki onu eləyəcək, ulduz tək başına onu ola bilməz. Ona görə 1-ləri yazıram. Elədi 5, ulduza qaldı 5. 1 getdi, 5 getdi. Daha sonra gələrəm ya bura, ya da bu hissəyə. Bu hissəyə gəlsəm, bura 5-dirsə, onda bura yüngül olduğuna görə 1 tutulub deyə qalar 2. Çünki 4-dən ağır 5 olsun deyə. 2 də buradan getdi. Sonra gəldik bu tərəfə. Ağ kvadratlara burada. Ya 4 yazmalıyam ki, 8-dən ağır 9 olsun. Ya da 3 yazmalıyam ki, 6-dan ağır, məsələn 7, 8 və yaxud da başqa digər hər hansısa biri 9 məsələsin olmuş olsun. İkisindən birini yazmalıyam, qərar verə bilmirəm. Amma gəlib buralara baxanda az çox deyək ki, haradasa bir fikir yürütmək mümkün olmuş olacaq. Ən azından deyək ki, ağımıza bir şey gəlməsə belə yazaraq yoxlayacaq. Səhv olsa dəyişib, düzəldib, uyğunlaşdırmış olacaq. Elə burayla davam eləsəm, deyək ki, bunlara məsəl üçün 4 yazmış olsam, 8, 8-dən ağır 9 olacaq, düzdür. Gəlirəm bu tərəfdə də qalır, 3, 4, 6, 1 də 7. Görək, bunları necə uyğunlaşdıra bilərəm. Son tərəziyə gəlirəm, ağ kvadrata 4 yazdım. Burada görəm ki, qara dairələrin sayı çoxdur. Ona görə balaca qiyməti 3-dəri bunları yazıram. 6, düzdür. Burada 4. 2 dənə qiymət yazmalıyam bunlara və bərabərlik ödənməlidir. Fikirləşirəm ki, bunlar bir yerdə cəmi cütdürsə, burada cüt ədədi varsa, yəqin ki, bu qiymətlərin yerinə də hər hansısa bir cüt ədədlər yazılsa bir uyğunluq yaranar. Məsələn, cüt ədədlərdən nə var? 4 tutulluğuna görə 4-ün üstündən xətt çəkim, 9-ün üstündən xətt çəkim. Nələr qalıb? 6 ilə 8. Baxın, buraya yazıram 6, cəmi eləyir 12. Buraya yazıram 8, yenə cəmi eləyir 12. 6 ilə 8 də belə getdi. 3-ü də burada yazmışdıq. Nəticədə bir dənə 7 qaldı. Fiqurlardan biri tərəzidə yox idi. 7 də həmin o olmayan fiqura qalmış oldu. Hər şey də düz gəlir, düşdüm aşağıya. Fiqurları ifadə elədikləri ədədlərin qiymətinin artması azlığından düzün deyir. Bu ulduz tərəzidə yox idi, 7-ni bura yazdıq. Romba 6 yazdıq. Qara dairəyə 3, ağ kvadrata 4. Artma sırasından düzülüksə, 3 kilogram nömrəsi 2-dir, yazdıq 2. 3 kilogramdan sonra 4 kilogram gəlir, nömrəsi 1-dir. 4 kilogramdan sonra 6 kilogram gəlir, nömrəsi 3. Sonra 7 kilogram gəlir, nömrəsi 4. Oldu 2, 1, 3, 4. Bu da bitdiyinə görə 93-cü suala gəlib çatmış oluruq. 93-cü sual elə eyni dizaynla, dəfələrlə imtihanda olub, sürətli bir şəkildə yazmağa başlayırıq. Və fikir verirsə, bu sual, baxın, bir əvvəlki sualın nə idi, elə eynisidir. Ona görə sürətli bir şəkildə elə qiymətləri yazıram. Az əvvəl bunlara 1 yazmışdıq, bu olmuşdu 5. Bu 5 idi, bunlar 2 idi. Ardınca başqa, bunlar 4 idi, bu 9 idi. Bunlar 3, bu 6. Bu deməli, ağ kvadrat 4, 3 bucaq da 8. Artıq sualı bir də sıfırdan həll eləmədim təkrar olduğuna görə. Qalır bunları uyğunlaşdırmaq. Qara dairə 3-dür, ağ ulduz artıq tərəzidə yoxdur deyə yerdə qalan bir dənə 7 qiyməti. Yuxarıdan da tapdığım sualı da düzdür, ağ ulduza qalırdı. Ağ ulduz 7-dirsə, 3 ilə 7-nin cəmi 10 eləyir deyə bir uyğun oldu C. Sol tərəfindən yazıram. Sonra ağ kvadrat 4, ağ üç bucaq. Axtaram, ağ üç bucaq 2. Görürüz burada. 4 ilə 2-nin cəmi 6, 2 uyğun oldu. A. 6. Sonra boz üç bucaq 6, qara üç bucaq 8. 6 ilə 8-nin cəmi 14 elədi. Bu da Y-dədir deyə yazdıq Y. Deməli oldu C, A, Y. Ne C, A, Y hardadır? C variantında bu sualda oldu. Bitdi.
İndi 94, 95, 96-cı suallara gəlirik. Bizim 2023-cü ilin imtihanın qəbul sual forması eyni şəkildə demin sınağına salınmış sual forması. Görək, bu sualı necə yazarıq? Başladıq. Fikirləşirəm, yəqin ki, bunlara bir yazmalıyam ki, bura eləsin 4. 2 ilə 3-ü də ya bunlara 2 yazıram, 6 eləyir, bura 3 yazıram, bura 9. Ya da tərsinə. Görsün, bu formada uyğunlaşdırdım. Bu sual özü də tanış gəlir, düzdür. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Birə-bir 3 dənə bu tərəzinin olduğu formada bir tərəzi sualını əvvəlki suallarda həll elədik. Sadəcə bu hissəsi bir qədər fərqlidir. Bir dənə orada diqqətli olmalıyıq. Hazırki vəziyyətə görə 1, 2, 3, 4, 6 və 9-u istifadə eləmişik. Qalıb indi digərləri, yerdə qalanları da bir növ istifadə edib uyğunlaşdırmaq. Bu son tərəzidə 3 bucaqların sayı azdır. Bunlar daha çoxdur deyib, 3 bucağa böyük qiymətləri yaza bilərik. Yazanda ama görəcək uyğunsuzluq yaranır. Baxın, 8-ləri yazdım 24. Bura deyək ki, 24-dür. Buranın 24 olmağı üçün A kvadrat 3-dür. Gərək bu 3 dənəsi 21 olsun. İndi 8 gedirsə, 5 ilə 7-nin köməyi ilə biz bir növ nə eləməliyik? Buradakı, görürsün, bu 3 dənəyə yazıb 5 ilə 7-ni 24-ü alındırmalıyıq. Belə yazsam, nəticədə gəlir neçə 20-ni verir. Belə yazsam, 7, 7, 5, 19, 22-ni verir. Yəni, neynəsəm də uyğunluq yaranmış. Ona görə 8 alınmadı, bu səfər 7-ni yazıram. 7-ni buraya yazanda, buranın ağırlığı oldu 21. A kvadrat 3-dür deyə 21-dən 3-ü çıxanda qalır 18. Yəni, burada 18 alındırmalıyıq. Onda 5 ilə 8 qalıb da, buraya yazarıq 8, bunlara da 5, eləyər 18 plus 3, 21. Naxır ki, hər şey tamı-tamına düz gəlmiş oldu. Qara dairə neçədir deyir? 1. Oldu A variantı. 95, ağış bucaq neçədir deyir? 5. Tapdıq C variantı. Figurların çəkilərinin artması azıqla düzün deyir. Boz kvadrat 4. Qara üç bucaq görür ki, 6-dır. Qara kvadrat 9. Ağ dairə də 8-dir. Təşəkkürlər çaygürü, Nəzin xan. Deməli, 96-cı sualda indi artma arzığı ilə artıq düzüb bunu da cavab olaraq tapa bilərik. İndi artma arzığı ilə düzürəm. 4 kilogram nömrəsi 1. Sonra 6 kilogram gəlir nömrəsi 2, bu da getdi. Sonra 8 kilogram gəlir nömrəsi 4, getdi. Axırda 9 kilogram gəlir nömrəsi 3. Olur yəni B variantı. 96-nı bildiyimizə görə 97-ci suala gəldik, çatdıq. Görək 97-ci sualda neyinə bilərik? Başlanğıcda öyrəndiyimiz tərəzidliklərindəndir. Bir-bir rəqəmlərini tapıb, axırda uyğunluğu müəyyənləşdirməliyik. İndi 5 bucaq 2-dir deyə, 5 bucaq yazırıq 2. Ondan sonra heç nə, gözümüzü döyə-döyə baxırıq. Çünki konkret olaraq bundan sonrasına bir uyğunluq əldə eləmək lazım olacaq. Görək indi həmin uyğunluğu necə əldə edə bilərik. İndi bu suallarda biz bilirik ki, buradan məsəl üçün hər hansısa bir qol. Deyək ki, bura 10-dursa, o demək ki, bu da 10-dur, bu da 10-dur. Yəni, eyni bərabərlikdədirsə, bunlar eyni olurlar. Məsələn, deyək ki, burada 10 olur, burada, burada, burada. Ona görə mən fikirləşirəm ki, burada hər hansısa bir iki dənə qolu bərabərləşdirib tənli kimi. Nəticədə konkret digər simvollardan da ən azından birinin qiymətini tapa bilərəm. Sadəcə bərabərləşdirəndə məntiqlə bərabərləşdirmək lazımdır. Yəni götürüb məsələn bu qolla bu qolu niyə bərabərləşdirim ki? Bərabərləşdirəndə tənli kimi bir nəticə əldə edə bilməyəcəm. Amma baxın bu qolla burada ancaq ulduz simvolu qalıb da 6 plus ulduz eləyir. Yalnız bu qolu bərabərləşdirsəm, yalnız baxın ulduzlar qalacaq. Nəticədə o ağ ulduza x deyin. Baxın. Bu qolu toplayanda eləyir 6 plus x. Buranı da toplayanda eləyir 3 dənə x. Bir-birinə bərabərləşdirirəm. X atana sağ tərəfə 2x 6-ya bərabərdirsə, x bərabər olur 6 bölünsün 2, 3-ə. X-in 3 olduğunu bildik. Yəni, ulduzun 3 olduğunu bildik. 3-ləri buraya yazan kimi görürük ki, bu qolun ağırlığı 9-dur. Bura 9-dursa, bu da 9-dur. Bu da 9-dur, bu da, bu da, bu da, bu da, bu da. Eyni bərabərlikdə olan hamısı oldu 9. Amma baxın, götürüb bunlara 9 yaza bilmərəm. Çünki hündürdədir.
9, 9, burayı deyir 18, burada 18. Eyni bərabərlikdədir, deməli, bu da 18'dir, bu da 18'dir, bu da 18'dir, bu da 18'dir. Məsələn, baxın, burada 36'dır, eyni bərabərlikdədir, burada 36'dır, burada 36'dır, sadəcə oralar bizə artıq lazım deyil. Davam edirəm, ulduz üstüsə 9'dan 3 çıxanda, bura qalır 6. 9'dan 2 çıxanda bu 7, burada 7. Tapdığım simvolları rahatlıqla belə düzürəm, gedir. Sonra ulduz 3'dür. 9'dan 2 çıxanda burada 7 qalır. 2'ye böləndə olur. 3'onda 5, 3'onda 5. Sonra başqa baxaq görək nə edə bilərik. Sol tərəfdən xüsusi bir şey görmürəm hazırda. Ona görə son anda sağa keçmədən dayanıram. Görürsünüz, buradakı ulduz, qara ulduzu da yazıb tapa bilərəm deyə görürəm. 9'dan 7 çıxanda 2 eləyir, qalır 1, 1. Romb 1 isə 9'dan 4 çıxanda 5 qalır, x'in yerinə. Görürsünüz, ağa başı buradan tapmasaydım, gəlib buralardan neler səld edib, geri qayıdacaqdım. 18'i 2 yerə bölürük, 9, 9. Qara ürək tək başına, or 18, qara dairə də 18. Stop işarəsi buradan görürəm ki, 6'da 6 yazanda, 18'dən 6 çıxanda 12 eləyir, 3'ə böləndə 4, 4, 4 qalır. Nəticədə deməli, hər bir şeyi tapmış olduq. Qərif uyğunluğu müəyyənləşdiririk. X simvolu buradan görürəm ki 5'dir. Yenə biri uyğundur C. Yazdım C. 2'dən 3'ü də qeyd edirəm 2. Ürəyə 4 yazılıb. Deməli 2 uyğun oldu B. Yazdıq B. Sonra 3-cü simvol. Bu ulduza 3.5 tapmışıq. Buna da uyğundur Y. 3'ə də yazdıq Y. Qutardı. Deməli 1'ə C, 2'ə B, 3'ə Y. 97. sualımızın cavabı olmuş oldu. Gəldik çatdıq 98-ci suala. 98-ci sual tipi bir qədər əvvəlki suallardan fərqli olub sizi yora bilər. Demək olar ki, test toplarından yalnız hazır ki sizin test toplumuzda bu formada belə bir sual var. Axır illərdən birində qəbulda belə bir sual forması olub. İndi baxaq görək burada nə edə bilərik. Şərtə gəl diqqətlə oxusaq görəcəyik ki, yazıb ki, fiqurlar fərqli bir rəqəmli ədədlərə uyğundur. Bir rəqəmli ədədlər hansılardır? 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yəni o demək ki, burada 0 belə ola bilər. Yəni baxaq görək, konkret 0-dan istifadə edə biləcəyik. Lazım olacaq, yoxsa yox. Başlayırıq addım-addım yazmağa. İndi bu sual formasında da bütün hər bir şey gözümün önündə olsun deyə buradan 0-dan 9-a qədər yazıram. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Tapdıqca üstündən xətt çəkəcəm, gedəcək. İndi başlayacağım sizə fikirləşirəm ki, buralar. Çünki baxın, iki dənə eyni simvoldur. Bunları bir-birinə bərabərləşdirsək, işimiz rahat olacaq. Fikir verirsə, burada 5 dənə ulduz var. Ulduzlara deyirəm x. Olur 5x. Plus, bir dənə olsun bu y. Y bərabərdir. 6 dənə, hətta 7 dənə y var burada. 7 y plus bir dənə ulduza yenə x deyirəm x. Bu bərabərliyi həll edəndə y-i sağa atanda olur 6 y. X-i də sola atanda 5 dənə x-dan bir dənə x çıxanda olur 4 x. Yəni alınır 4 x bərabərdir 6 y. Fikirləşirəm ki, bu bərabərliyin ödənməsi üçün hansı qiymətlər ola bilər? Məsələn, yaza bilərəm bura 2, bura 3. Görürsünüz 12, 12-yə bərabər olur. Və yaxud da yaza bilərəm. Bura 4, bura 6. Başqa yaza biləcəyim bir şey varmı deyə düşünürəm. Yoxdur. Çünki 2 misli qədər bir də artırsaq, gərək bura 12 yazım. 12-də yoxdur da maksimal qiymət 9-dur. Aşa bilmərik. Mən ya 3 ilə 2-dir, ya da 6 ilə 4-dür. İndi biz y nəyə demişdik? Buna demişdik, düzdür. Mən fikirləşirəm ki, bu y-in yerinə 4 yaza bilmərəm. Bunu hardan bilirəm? Fikir verirsə, burada bir dənə belə bir hissə var. Görür ki, bir dənə simvol bu qədər simvoldan ağırdır. Əgər biz y-ə, yəni bu 5 bucağa 4 desək, bura 4 yazanda, artıq 4 dəfə 4, 16 eləyir. Məsələn, bu lap 0 belə olsa, 16-dan ağır gərək bu tək başına 17 olsun. Amma 17 yoxdur axı bizdə. Hə, ona görə deyirik ki, deməli 4 ilə 6 qiymətini yaza bilmərik. Amma 2 ilə 3-ü rahatlıqla yaza bilərik. Ona görə də gəlirəm, buraya yazıram 2. 2, 2, 2, eyni şəkildə burada da 2, 2, hamısını yazanda, ulduza da 3-ləri yazanda. Nəticədə görürük ki, 5-dən 3, 15 üstündən 2 gələndə, bu da 17 eləyir.
Burada həqiqətən 7-dən 2 14, üstünə 3 gələndə 17-ni verir. İndi gəldim onda burada 17-dir, eyni bərabərliklər deyə. Burada 17-dir, bu formada bunları yazdım. İndi harada 5 bucaq varsa 2 yazıram, harada həmin ulduzu görürəmsə 3 yazıram. Başda nə bunları yazıram ki, yadımdan çıxmasın, sonrasında bir problem yaşamayım. Deməli 2 ilə 3-ü konkret olaraq başlanğıcdan bu formada rahatlıqla tapa bildik. Bütün üçləri, ikiləri yazdıq. İndi baxaq görək hansı hissələrə keçid eləyə bilərik. Deməli elə yazmışkən buradan ümumi kütlələri. Bu tərəfdəki ümumi kütlələri də yazaq. 17 17 1 2 bura 34. Ona bura da 34-dür. Düzdür? Ona bura 68-dir. Bura da 68-dir. 2 yerə bölünür. 34 bura, 34 bura. Onda bura olur 17, bura da 17. Eyni şəkildə bura 17, bura da 17. Bunları da yazdım. Bura baxanda görürəm ki, burada işim rahatdır. 17-dən 3-ü gedib, qalıb 14. Ona bura qalır 7, bura da 7. Harada bu dairə varsa, həmin o dairəyə də rahatlıqla 7-ni yazıram, gedir. Sonra 17-dən 2-si gedib, qalıb 15. 3-ə böləndə olur 5, 5, 5. Mən 7-dir, 5-dir. Bu rəqəmləri də artıq tapdıq yerini. Bunları da atdıq. Sonra həmin rom işarəsi başqa bir yerdə varsa onu da üzərinə yazacağım. Yoxdur deyə yazmıram. Mən yenə fərqli bir hissə axtarıb davam eləməliyəm. Gəlirəm, növbəti baxa biləcəyim yer buradır. Görürəm ki, burada bir dənə bu simvol, 5 dənə bu simvoldan ağırdır. Ona fikirləşirəm ki, bura 8 isə 8-dən ağır nə ola bilər? Bir dənə 9 ola bilər də, bura 9-dur. Və sonda bura mən götürüm nə yazım deyə fikirləşirəm. Minimal qiymət 1 deyə fikirləşsəz, bura 9 eləyəcək. Ona bu da 9-dur axı, gərək tarazlıqda olardı. Ona görə fikirləşirik ki, deməli bu 1 yox, artıq 0-dır ki, 8, 8-dən də ağır 9 eləyir. Hətta bunların hamısını toplayanda bütövlükdə 17-ni verir. Mən 0-ı da tapdıq, üstündən xətt çəkdik, getdi. Başqa gələ biləcəyim yeri axtarıram. Məsəl üçün bura. Bu 4 dənəsinin cəmi bir yerdə, buradan görürəm ki, 17 olmalıdır. Bütövlükdə 17-dirsə, 17-dən 5-i çıxanda 12 qalır, 2 dənə eyni simvoldur deyə, 6 bura, 6 da bura. 6-ın üstündən də xətt çəkdik. Daha sonra bura gəlirəm. Görür ki, ağ kvadratı, buradan 9 tapmışdıq. Ağ kvadratın qiymətini buraya yazanda, buranın bütöv cəmi 17 olmalıdır, 9-dan 7-nin cəmi 16, üstündən də 1 gələndə, eləyir 17. Ona görə bura oldu 1. Mən 1 də gedib, 9 da gedib, qalıb yalnız 8-dən 4. Və yalnız bu hissə qalıb, gəldik bura. İndi bura yüngüldür deyə, yəqin ki, bura 8 yazmarıq. Düzdür, 4-ləri götürüb yazarıq bura. 4-ləri qeyd elədim bura. Bu fiquru buradan görürəm ki, 1 tapmışıq. Ona görə 1-i yazdım bura. Nəticədə 9 elədi, 17 olmaq üçün 8 çatışmır, 8 də qaldı bura. Həqiqətən 9 da 8-dən bir yerdə ağırdı. Hər şey deməli qaydasındadır. İndi dairə fiquru bu iki qat dairə 7-dir tapmışıq. Ağ dairəni axtaraq hansı tərəfdədir 8-dir bunu da tapmışıq. Pirs işarəsi 4-dür bunu da yazdıq. Sonra bu ulduz 6-dır deyə 6-nı qeyd elədik. Bu 4 bucaq 1-dir deyə 1-i də yazdıq. 7 ilə 8-in cəmi 15, üstündən 4 gəldik 19. 6 çıxanda 13, 1 də çıxanda oldu 12. Deməli 98-ci sualın doğru cavabı oldu 12. Yəni 98-i 12 olaraq işarələdik, keçirik. Haradadır C variantında variantlıymış, keçirik indi 99-cu sual formasına. 0-dan 9-a qədər, buradan qeyd edirəm yenə 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. İndi başlayacağım hissəni düzgün bir şəkildə seçməliyəm ki, sonra sualda ilişib qalmayam. Buradan görürəm ki, 4 dənə ulduz 5 dənə romba bərabərdir. Yenə bunları x kimi yanaşsaq, onlar 4x bərabərdir 5 dənə y-ə. Bu bərabərliyin ödənməsi üçün fikirləşirəm ki, x ilə y-in yerinə elə buradakı baxın 4-ü götürüb buraya yazaram, 5-i buraya yazaram, 20-20-yə bərabər olmuş olar. Ona görə x-in 5, y-in də 4 olduğunu düşünürəm. Tez gəlirəm. Bunlara yazıram 5. Romblara da yazıram 4. Nə harada həmin ulduz varsa yazıram 5.
Harada romb varsa yazıram 4. Başka nə bunu rahatlıkla yaza bilirəm. Yani buranın ağırlığı bir yerdə. Hətta ayrı-ayr yazım. Bura 20'dir, bura da 20'dir. Düzdür. Bura 20'dir, bura da 20'dir. Görürsünüz, formada yazdım. Nələr gedib, onların üstündən xətt çəkək. Bunu biraz da bazılaşdırım. 5 getdi, 4 getdi. Bunlar tapıldı. Bura gəlsək, burada artıq işimiz rahatdır. Ona görə ki, 5 4'dən ağırdırsa, ona mən bura götürüb minimal qiymət 1'i düşünüb yazmayacağım. Çünki onda burada 5, burada 5 olsaydı beraber olardı. Deməli, 0'ın olduğu yer burada bu hissədir. 0'ın üstündən xətt çəkdik, 5 4'dən ağır olmuş oldu. İndi 5 4 0. Buranın bütöv ağırlığı neçə elədi? 9. Görürsünüz, əgər tarazlıqdadırsa, hə, bura 20 elədi, bura da 20 elədi deyib, 20-20 qolların düz yuxarısına yaza bilirəm. Amma yox, əgər tarazlıq pozulubsa, o halda 5 4 0 topluyuram. Bu qola və yaxud da bu qola yazmıram, birbaşa yazıram bura ümumi kütləsini. Nəticə deyir 9. Bura 9'dursa, bura da 9'dur. Eyni şəkildə bura da 9'dur, bura da 9'dur. Eyni bərabərlikdədir, tarazlıqdadır deyə. 5 4 0-ı tapmışam, qaldığım yerdən davam eləməliyəm. Burada 3 dənəsi 9'dursa, onda bu plus işarəsi deməli 3'dür. 3'ü tapdım, üstündən xətt çəkdim, getdi. Ne plus 3'dürsə, 20'dən 6'ını çıxanda 14 qalır, 2'ye böləndə olur, 7, 7. 7 də buradan getmiş olur. Növbəti gələcəyimizsə, məsələn, buradır. Buradan görürük ki, 3 dənə dairə 1 dənə olduz, cəmi bir yerdə 20 eləməlidir. Dairələrin sayı çoxdur deyə fikirləşirəm, yəqin ora kiçik qiymət olar. Amma baxın, kiçik qiymət yazanda nə var kiçik qiymətlərdən bir? Birləri yazanda bura 3 eləyir, gərək bronda 17 olsun. Amma rəqəmdə axı bunlar, 17 ola bilməz. 2 yazsam, 2 qalıb da növbəti 2 sədədir. 6 gərək bura 14 olsun. 2 də olmadı, indi axır ki 6 yazıram, 6, 6, 6. Eləyir 18, burada qalır 2. Məli 6 ilə 2 də buradan belə getdi. Gəlirik sağ tərəfdə bir neçə yer qalıb, bundan da artıq yekunlaşdırmış olacaq. Məsələn, bu simvolun 0 olduğunu bilirəm. Bura götürüb 0 yazanda avtomatik buranın ikisinin cəmi 9 eləməlidir axı. Onda 3 bucaq olmuş olur. 9. 3 bucağın da 9 olduğunu bilib 9 üstündən xətt çəkdim. Qaldı bir dənə bura. Nələr qalıb? 8-dən 1. Bura ağırdı deyə olur 8. Bura yüngüldü deyə olur 1. Qutardı. Hər bir şey tapılmış oldu. Qalxırıq yuxarıda hesablama hissəsinə. Bu işarəni 0 tapmışıq. 3 bucağı 9. Pil işarəsini 3, ağ kvadratı 8, 5 bucağı 1, dairəni 7. Hesablayıram 0, 9, 3, 8. Toplayan deyir 20. 20'dən də çıxanda 1 ilə 7-ni, yəni 8-i olur 12. Yəni 99-cu sualda doğru cavabı oldu 12. B variantı. Gəldik, çatdıq 100-cü suala. Yenə də bu tipdən bir sual forması bizdən əl çəkmir. Görək indi burada yenə nə etməliyik, hansı formada gələb suallarımızı başlayıb həll eləyə bilməliyik. İndi sıfırdan başlayaraq yenə də buradan qeyd eləyəcəm. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bu qiymətləri tapdıqca üstündən bir-bir xətt çəkəcəm, gələcək. İndi ilk olaraq başlayacağım yeri axtarıram. Gözümə haradasa bu hissələr daha sadə görsənir. Fikirləşirəm ki, ya bunlara 1 yazaram, bura eləyər 4, ya da 2 yazaram, olar 8. Əvvəlcə 1 yazım, bu formada yoxlayım görüm, düz gəlir yoxsa yox. 1 və 4-ü yazdım. 5 bucaq əgər 1-dirsə, o halda 5 bucaq hər yerdə 1 olmalıdır deyə, 5 bucağa götürüb hər yerdə 1-i yazmalıyam. Məsələn, burada baxın, 5 bucağa 1 yazanda fikirləşirəm ki, uyğunsuzluq yaranır. Niyə? Ona görə ki, burada sayı 2-dəndirsə dairənin hər hansısa bir cüt ədəd alınacaq da burada. Məsələn, özümdən atıram, necə gəldi atım. Deyək ki, dairə 8 olsa. 8, 8. Bura edir 16. Düzdür. Ona gərək burada 16 olsun. 16-dan 1 çıxanda 15 eləyir. 15-i, baxın, 2 dənə burada eyni simvola, 2 dənə burada eyni simvola, yəni cüt bir ədədə bölə bilmirəm. Yəni təşkil edirəm, bunu bir tənlik kimi yazası olsaq belə bir şey alınır da. Bunları x desək,
Olur 2x plus 2y plus 1 beraber de 16. Ona 1'i sağ atanda, 2'nin əmək tərzi xaricindən çıxaranda 2x plus y 16'dan 1'i çıxanda 15 eləyir. 15 2'ye bölünmür. Hə, nəticədə artıq belə bir şey 15 2'ye bölünmür deyə mümkün deyil. Çünki 15 2'ye bölsəm 7.5 alınacaq. 2 dənə rəqəmi toplayanda 7.5 eləməz. Məli o baxımdan da bu 5 bucağın yerində mütləq cüt bir şey olmalıdır ki, görürsün bunun da sayı cütdür, bunun da sayı cütdür, bunun da sayı cütdürsə, avtomatik bu 5 bucağın yerində cüt ədəd dayanmalıdır ki, bir uyğunluq yaransın. Yəni 5 bucağa 1 yazsanız, neynəsəz də mümkün olmayacaq. Hətta baxın, başqa bir qiymət deyin. Deyək ki, 7 yazın laf bura. Buraya eləyəcək 14, ona gerək bura 14 olsun. Siz əgər 5 bucağa 1 yazmışsınızsa, 14-dən 1 çıxana 13 qalır. Onda artıq 2 dənə bu simvolu, 2 dənə bu simvolu toplayanda cüt ədəd alınacaq. Ömrü boyu 13-ü verə bilməyəcək. Mən qısacası 5 bucağa 1 yazaraq başlaya bilmərik. Məsəl üçün, bu səfər yazıram 5 bucağa 2. 5 bucağa 2 yazan kimi, bura eləyir 8. İndi harada 5 bucaq varsa, yazıram 2. Harada 5 bucaq varsa, 2-ləri aparıb, üzərinə düz qeyd edirəm. 5 bucaqlarla kimi bitdi. Ağ dairə 8 isə, harada ağ dairə varsa, ağ dairələrə götürüb 8-i qeyd edirəm. İndi buranın ümumi ağırlığı 8-dir. 8-i yazdım bura. Buranın ümumi ağırlığı 8-dir. Burada qeyd elədim. 8, 8, 16 bura, 16 bura. 2-yə bölünür. Burada 8, burada 8. İndi ulduz işarəsinə qalır? Qalır 6. İndi bura 6-dırsa, ulduz hər yerdə 6-dır. Ona görə harda ulduz görəmsə, ulduzlara yazıram 6. Baxıram, başqa bir yerdə görmürəm həmin ulduzdanı. Elə burada saxlayıram. İndi əvvəlcə çox da irəliləmədən tapdıqlarımızı bir dənə üstündən xətt çəkək geçsin. 2-ni tapmışıq, 8-i tapmışıq. Eyni şəkildə 6-nı tapmışıq. Tapdıqlarımız hələ ki, bunlardır. Sonra başqa hara keçə bilərəm bura. Burada 16-dır, düzdür. Deməli, burada 16 olmalıdır. 16-dan 14-ü çıxanda eləyir 2, 2 yerə böləndə qalır 1. Deməli, 1-i də tapdıq. Harada indi bu trapesiya 4 bucaq varsa, bunlara götürüb 1-i yazıram. Harada görürəmsə 1-i yazıram. Baş aşağı verilib, yenə 1 yazıram. Eyni simvolda sadəcə baş aşağı asılıb. Heç bir problem yoxdur. Götürdük, burada da 1-ləri yazdıq. Və 1-ləri yazan kimi, görürük ki, burada da işimiz rahatlaşır. 8-dən 2-ni çıxanda qalır 6, 2-rə böləndə 3, 3. 3 də getdi. Həm bu 5 köşəli ulduzu harda görürsə, yazırıq yerinə 3. İşimiz getdikcə daha da rahat olur. 16, 16, burada 16-dır. Burada 16-dır, eyni bərabərlikdədir deyə. 16-nı 4 yerə böləndə 4 eləyir. 4-ləri bura qeyd eləyirik. 4 də getdi. 16-dan 6 çıxanda 10 qalır, 2 yerə böləndə 5, 5, 5 də getdi. Qaldı 0, 7, 1 də 9. İndi baxaq görək, bunu necə taparıq? İşimiz çətin deyil. Bura 16-dırsa, düzdür, bura 16-dır. Onda bura 32-dir, bura 32-dir. 16, 16. Buranın bütövlükdə cəmi 16-dırsa, toplayıram. 2, 2, 2, 1. Toplayan deyir 7, üstünə bu 2-ni gələndə eləyir 9. 9-un üstünə də burada 7 olmalıdır ki, toplayanda 16 eləsin. 7 də getdi. Harada həmin o dairə varsa 7-ni qeyd edirəm. Qaldı 9 və 0. Buranın bütövlükdə cəmi 16 olmalıdır. Təbii ki, 9-u buraya yazaram. 9-dan 7-nin cəmi 16 eləyər. 3 bucaqlara da qalar 0. Qutardı. Hamısı tapıldı. Qalır bir dənə yuxarıda hesablamaq. Bu dairəni 7 tapmışıq. 5 şüşəli ulduzu baxırıq ki, 3 tapmışıq, ağ üç bucağı 0 tapmışıq, ağ kvadratı 9, romb işarəsini 5. 7-dən 3-ün cəmi 10, üstünə 0 gələndə elədi 10. 9 çıxanda eləyir 1, üstünə 5 gələndə olur 6. Mənə tapdıq ki, 2-də 100-cü sualın doğru cavabı oldu 6, yəni A var.